Hacı Şahinin yerini tutmağa ən şahslı namizəd Hacı Ramil kimdir? Məlumata keçməmişdən öncə kanala abunə olmağı unutmayın. Tanınmış ilahiyyatçı Məşəd Dadaş Məscidinin axundu Hacı Şahin Həsənlinin martın isimdə qəfildən dünyasını dəyişməsindən sonra onun yerini kimin tutacağı ilə bağlı müzakirələr başladı. Yeni Sabah az bildirir ki, Hacı Şahin Azərbaycan dindarları arasında böyük nüfuza malik olan ilahiyyatçı idi. O cəmiyyətdə barışdırıcı mövqe sahibi kimi tanınırdı. Şiyə məzhəbinə aid olmasına rəğmən, ölkədə yaşayan bütün müsəlmanlar ona hörmət və rəğbət bəsləyirdi. Azərbaycanlı dindarların, xüsusilə yeni yetmə və gənclərimizin ayrı-ayrı ölkələrin dini qruplaşmalarının təsiri altına düşməməsində Hacı Şahin Həsənlinin misilsiz xidmətləri vardı. İndi əsas məsələ Hacı Şahin Həsənlidən sonra bu boşluğu kimin dolduracaqdır? Hacı Şahinin yarımçıq qalan bu missiyasını kim davam etdirəcək? Yeni Sabah bildirir ki, cəmiyyətdə Hacı Şahinin yerini tutmağa ən şanslı namizəd kimi tanınmış ilahiyyatçı Hacı Ramilin adı hallanır. Hacı Ramil kimdir? Qeyd edək ki, Azərbaycan cəmiyyəti xüsusilə ölkə dindarları Hacı Ramili tanısalar da, internet resurslarında onun haqqında çox az məlumat var. Maraqlı olacağını nəzərə alaraq, Hacı Ramil haqqda bəzi məlumatları təqdim edirik. Ramil Vidadoğlu Bədəlov 1985-ci il fevral ayının 6-sında Bakı şəhərində anadan olub. Ata tərəfi Fatmayı, ana tərəfi isə Zığd kəndindəndir. Darul Hikmət Elm və Tədris Mərkəzində İslam şünaslıq dərsini tədris edir. Hacı Ramil İslam dininə, onun tarixinə və fəlsəfəsinə aid 3 kitabı müəllif edir. Müxtəlif vaxtlarda onun yazmış olduğu Quranla yaşamaq, özün həqiqəti və duanın sirri kitabları işıq üzü görüb. Hacı Ramil uzun müddətdir ki, dini marifçiliklə məşğuldur. O, şəxsi YouTube kanalında dini mövzuda hazırladığı verilişlərdə tamaşaçıların qonağı olur. İlahiyyatçı sosial şəbəkələrdə də geniş əhatəyə malikdir. Onun Facebookun Azərbaycan segmentində 99 min, Instagramda 461 min, YouTube-da isə 217 min izləyicisi var. Çıxışlarına və cəmiyyətə verdiyi mesajlara görə insanlar onu savadlı ilahiyyatçı kimi xarakteriz edirlər. Qeyd edək ki, Hacı Ramil Bədəlovun bir müddət Bakının Yeni Günəşli qəsəbəsində yerləşən Fatmayı Zəhra Məscidinin axundu olub. O, 2017-ci ilin aprelində qeyri-müəyyən səbəbdən tutduğu vəzifədən könüllü imtina edib. Hacı Ramil ailəlidir. Bir oğlu, bir qızı var. 38 yaşlı Hacı Ramilin mərhum həmkarı Hacı Şahinin yerini doldurub-doldurmayacağını zaman göstərəcək. Hələlik isə görünən odur ki, bu missiyanı davam etdirməyə ən şanslı namizəd odur.